Miqrasiya böhranı ilə əlaqədar Polşa, Belarusla sərhəddə hərbçilərinin sayını 15 minədək artırıb. Bu barədə Polşanın müdafiə naziri Mariusz Blaszczak məlumat verib. Nazir bu rəqəmin daha da artacağını istisna etməyib. Son sutka ərzində Polşanın sərhəd xidməti Belarusdan sərhədi qanunsuz keçməklə bağlı 600-ə yaxın cəhdin qarşısını alıb. Miqrantlara yardım etməkdə şübhəli bilinən 3 nəfər saxlanılıb. Hökumət Belarusla sərhədin tam bağlanmasının mümkünlüyünü nəzərdən keçirir. Bu barədə Belarus hökumətinin məlumatlandırıldığı bildirilir. Xatırladaq ki, noyabrın 8-də yüzlərlə mühacir Belarus istiqamətindən Polşa sərhədinə yaxınlaşıb. Onların bəziləri tikanlı məftilləri dağıtmağa cəhd ediblər. Uğursuz cəhdlərdən sonra miqrantlar çadırlar qurublar. Sərhəd xidmətinin məlumatına görə hazırda Polşa sərhədi yaxınlığında Avropa İttifaqı ərazisinə keçməyə çalışan 4000-ədək qaçqın var. Onlar İraq, Suriya və Əfqanistan vətəndaşlarıdır. İraqlılar Minskə əsasən Ərbil, Şiladze və Süleymaniyə şəhərlərindən gəlirlər. Mühacirlər Belarusa həmçinin Dubai, Türkiyə, Livan və Ukrayna vasitəsilə keçirlər. Son vaxtlar Beyrut, Dəməşq və İordaniyanın paytaxtı Əmmandan Minskə birbaşa reyslərin sayı kəskin şəkildə artıb. Bu arada qanunsuz miqrasiya ilə bağlı vəziyyətin kəskinləşməsi səbəbindən Litvanın Belarusla həmsərhəd rayonlarında bir aylıq fövqəladə vəziyyət rejimi qüvvəyə minib. Rejim sərhəd zonası və ondan 5 kilometr aralıda, eləcə də Asiya və Afrika ölkələrindən olan qanunsuz miqrantların yerləşdiyi ərazilərdə hökm sürür. Fövqəladə vəziyyət rejiminin tətbiq olunduğu ərazilərə giriş yalnız xüsusi icazə vasitəsilə mümkündür. Toplaşmalar qadağan edilib. İlin əvvəlindən Litva-Belarus sərhədində 4000-dən çox qanunsuz miqrant saxlanılıb. Bu bütövlükdə 2020-ci illə müqayisədə 50 dəfə çoxdur. Fərid Abbasova, xəbərlər.